Xəbər verdiyimiz kimi, Bakının Nizami rayonunda yerləşən 109 nömrəli məktəbin 5-ci sinif şagirdi Fatimə Əriyeva intihara cəhd edib. Qeyd edək ki, mayın 14-də jurnalistlərlə birlikdə Fatimə Əliyevanın atası məktəbə gəlib, müəllimləri qızının intiharında ittiham edib. İlk az xəbər verir ki, Fatimə Əliyeva ilk dəfə danışıb. O bildirib ki, ibtidai sinifi bitirib. 5-ci sinifə keçən zaman müəllimlər onunla pis davranmağa başlayıb. Müəllimlər uşaqlar arasında ailə seçicilik edirdi. Varlı ailənin şagirdləri ilə yaxşı davranırdı. Onlara qızım, oğlum, canım, ürəyim deyə müraciət edirdi. Mən kəsib ailədənəm, deyə mənimlə pis davranırdı. Əynimdəki paltarlara ilişirdi. Mənim əynim kalkotka yox idi, deyə hamının içində məni təqqir edirdi. Mənim üstümə gülürdülər. Müəllimlər sözlərindən sonra uşaqlar məndən uzaqlaşmağa başladılar. Sinif rəhbərim Nigar Məmmədova mənimlə kobud rəftar edirdi. Bir neçə dəfə mənim ətəyimi dartdı. Mənim ətəyim hər zaman uzun olub. Bir neçə dəfə sinifdə ağlamışam. Oğlan sinif yoldaşım olan qıza dağ keçisi söylədiyinə görə mən də ona cırcırama dedim. Həmin anda Nigar müəllimə anama zəng edib dedi ki, qızım burada oğlanlarla dalaşır. Mən müəllimə deyəndə ki, vəziyyətim yaxşı deyil, o mənə aktyorluq eləmə dedi. Mən də atam məktəbə gələndə dedim ki, müəllimə mənə aktyorluq eləmə söyləyib. Atam Nigar müəllimə ilə danışanda o boynuna almadı. Həmin gün vəziyyətim yaxşı deyildi. Müəlliməyə yaxınlaşıb dedim ki, icazə verin, evə gedib. O icazə vermədi. Bəhanə etdi ki, evə tək göndərə bilmərəm. Mən dərsə girdim. Müəlliməm dəftərimi istədi. Tapa bilmədim. Bu görə də müəllimə mənə 2 yazdı. 2 aldığıma görə evə gəlmək istəmirdim. Evə gəldim ki, 5 manat pulumu götürüb dönər alım yeyim. Sinif yoldaşlarımdan dalaşdıqdan sonra evə gəlib atamın içdiyi 60 dərmanı gördüm.